Qeyd etdiyimiz kimi elə ötən saatda da mövzumuzu qonağımızla davam etdirəcəyik. Əziz dostlar, danışırıq pensiya artımlarından, ümumiyyətlə sosial ödənişlərdən. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin İctimaiyyət və Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbovdur. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Yer gəlmişkən qeyd edək ki, mövzuda iştirak etmək istəyənlər, sualı olanlar 050 455 56 01 WhatsApp nömrəsinə yazsınlar və elə həmkarımız Şaiq da buradadır, çatdıracaq bizə o sualları. Məncə diqqəti cəlb edən mövzu olduğu üçün tamaşaçılarımızın suallarının da çox olacağını ehtimal etmək olar. Azim mənim, mən bəlkə də tamaşaçıların ilk maraqlandıran suallardan birini sizə ünvanlayacağam. Cənab Prezidentin 5 yanvar 2023-cü il sərəncamına əsasən minimum əmək haqqı və eləcə də minimum pensiya haqqının artılması ilə bağlı artıq müəyyən çox sevindirici xəbərləri biz elə müzakirə edirik. Nə vaxtdan o tətbiq olunacaq və hansı miqdar çərçivəsində olacaq? Təşəkkür edirəm, çox sağ olun dəvətə görə. Bir neçə gün əvvəl cənab prezident yerli televiziya kanallarına müsahibəsində bir cümlə işlətdi. Azərbaycan sosial dövlətdir, evet. Və biz bunu sözlə yox, praktikayla, əməlimizlə sübut edirik və bu həqiqətən də belədir. Dövlət başçısından sərəncam və fərmanları ilə son 5 ilə biz nəzər yetirsək, ardıcıl olaraq sosial siyasətin nə dərəcədə geniş əhatə etdiyini görmüş oluruq və dövlət başçısı hər zaman müsahibələrində, çıxışlarında bildirir ki, Azərbaycan dövlətinin siyasətinin mərkəzində Azərbaycan vətəndaşı dayanır və bu il 2023-cü ilin ilk iş günündə dövlət başçısı tərəfindən verilən sərəncam da məhz əhalinin sosial təminatının yaxşılaşdırılması, rifahının gücləndirilməsinə xidmət edir və bu sərəncamda, sərəncamın da tanış olanda, oxuyanda görmək olur ki, əhatə dairəsi bu ildə, ötən ildəkilərdən heç də geri qalmır. Ümumilikdə dövlət başçısının sərəncamı ilə bu ilin yanvarın birindən minimum əmək haqqı 345 manata yüksəldilir və son 4 ilin 2019-cu ilə nəzər yetirəndə bu rəqəmin 130 manatdan 345 manata təxminən 2,5 dəfə artılmasının şahidi oluruq və bu sərəncamın məhz bu bəndi, minimum əmək haqqının artılması 700 min vətəndaşımıza əhatə edəcək. Yəni bugün yanvar ayının birindən etibarən ölkəmizdə 345 manatdan aşağı olan maaş alan vətəndaşlarımızın əmək haqqları məhz 345-ə yüksəlilir və bu da pilləli olaraq daha yuxarı maaş alan vətəndaşlarımızın da maaşlarına təsir edəcək. Bilirsiniz ki, minimum əmək haqqının artılması ilə vahid tarif cədvəli üzrə işləyənlərin də əmək haqqları artırılır. Bu, 19 pilləli bir maaş sistemidir və yaxın zamanlarda Nazirlər Kabineti məhz bu sərəncamı rəhbər tutaraq bu maaşların da, bu vahid tarif cədvəli işləyən vətəndaşlarımızın da maaşların artılmasından bağlı qərarını qəbul edəcək. Sərəncama əsasən ölkəmizdə minimum pensiya məbləği də yüksəldilir, 280 manata çatdırılır. Bunu da biz ötən illərlə müqayisə etdikdə nəyin şahidi oluruq? 110 manatlıq minimum pensiya məbləğindən 5 il ərzində 280 manata çatdırılması. Fazil bəy, elə yeri gəlmişkən belə bir sual ünvanlayaq. Bax, 280 manat dediniz minimum təqaüd. Bəs tutaq ki, məsələn, biri öncədən 300 manat alırdısa və yaxud da 350 manat, onda artım nə dərəcədə olacaq? Çox yaxşı sualdır. Minimum pensiya məbləği ölkədə, demək, pensiyaçıların minimum gəlirlərinin formalaşdırılmasına xidmət edir və pensiya hüququ yaranan vətəndaşlarımız 280 manatdan aşağı pensiya ala bilməz. Əlbəttə ki, bugün ölkədə minimum pensiya məbləğindən qat-qat yuxarı pensiya alan vətəndaşlarımızın sayı 100 minlərlədir. Yəni, bugünləri əgər 1 milyon 100 mindən artıq pensiyaçımız varsa, ortalama bunun böyük əksəriyyəti deyə 70-80% minimum pensiyanın üzərində pensiya alır. 300 manat, 500 manat, 1000 manat, 5000 manat pensiya alanlarımız da var. Bu pensiya bilirsiniz sığorta hadisəsidir. İnsanların işlədikləri zaman yığdıqları sosial sığorta kapitallarına əsasən hesablanaraq pensiya yaşı yaranandan sonra onlara qaytarılan aylıq məbləğdir. Hər ilin yanvarın birindən Statistika Komitəsi öncəki ilin orta qiymət artım faizinə görə, əmək haqqı faizinə görə indeksasiya edir pensiyaları. Bu ilin yanvarın birindən də bütün növ pensiyaçıların, istər ümumi əsaslarla pensiyaya çıxan, istər xüsusi şərtlərlə pensiyaya çıxan pensiyaçıların pensiyalarında yanvarın birindən artım olacaq. İndeksasiya faizini biz gözləyirik. Nəzərə alsaq ki, 2022-ci ildə orta aylıq əmək haqqının artım faizi yüksək olub.
bunu deməyə əsas verir ki, bütün növ pensiyalarda bu pensiyalar yüksək faiz dərəcəsilə artacaq. Bununla yanaşı, bilirsiniz ki, keçən il inflasiyanın fəsadlarının qarşısının alınması məqsədilə dövlət başçısı pensiyacılara maddi yardım qismində deməli, əmək pensiyacılarına 200 manat məbləğində, xüsusi şərtlərlə çıxan pensiyacılara aylıq pensiyalarına 10% məbləğində artım müəyyən etmişdi. Bu ildən həmin artımlar da artıq pensiyaların üzərinə gəlinib. Bu deməkdir ki, 200 manat bölünür 12 aya, düşən məbləğ hər ayın pensiyasının üzərinə əlavə edilir. Artıq yanvar ayının pensiyasının ödənişinə başlanılıb və bugündən etibarən elə fürsətdən istifadə edib efir vasitəsilə bildirmək istəyirəm. Pensiyacılar artıq öz hesablarından öz vəsaitlərini ala bilərlər. Bu ay əldə etdikləri pensiyanın üzərinə ötən ilki maddi yardımın əlavəsi gəlib. Amma bir müddət sonra indeksasiya olunduqdan sonra fevral ayının pensiyasında yanvarın artımını da almaq şərti ilə müəyyən hiss olunacaq artımı şahid olacaq bizim pensiyacılar. Bizim həmkarımız Şahiqin də sualı var, buyur. Daha doğrusu tamaşaçılarımızın SMS-ləri gəlməkdə davam edir. Təbii ki, arasından bir neçə sualı seçib mən Fazil müəllimə təqdim edəcəm. Keçən il 3 aydan bir verilən artımla bağlı yazır tamaşaçılarımız, yəni bu ildə olacaqmı bu artım? Bir də pensiya artımı hamıya aiddir mi, yoxsa yalnız minimum aşağı alanlara aiddir? Minimum pensiya alanlara aid olan hissə 280 manata çatdırılma olan hissəsidir. Birinci sual isə 3 aydan bir ödənən maddi yardım ödənişi, hansı ki, biraz əvvəl mən bunu aydınlıq gətirdim. Keçən il əgər 200 manat maddi yardım rüblərə bölünüb, 3 aydan bir 50 manat məbləğində verilirdisə, artıq bu hər aya bölünərək pensiyanın üzərinə gəlinib, pensiyanın tərkibinə daxil edilib. Bu təxminən 17-18 manatlıq artımdan gedir söhbət ilkin olaraq, amma bu aylıq, bəli. Bu indeksasiyadan öncə baş verən addımdır. Yaranan məbləğin üzərinə isə bir müddət sonra Statistika Komitəsinin elan edəcəyi faiz dərəcəsi gəlinəcək və ciddi artım hiss olunacaq. Və bir məsələ ilə sərim toxunaq, yəni Cənab Prezidentin sizin stat gətiririz, deyir ki, Azərbaycan sosial dövlətdir və elə Milli Məclisdə qanunverici orqanda da məsələ müzakirə olunurdu və bildirildi ki, ola bilsin ki, ilərisində daha bir artım olsun. Bu ehtimal gözlənilir. Bu baş tutmaq ehtimalı nə dərəcədə? Bunu dövlət başçısı da öz çıxışında, müsahibəsində 15% artım dedi olacaq. Anons verdi. Qeyd etdiyim kimi bu ardıcıl siyasətdir. Ötən 5 il ərzində 2019-cu ildən üzü bu yana həyata keçirilən bu artıq 4-cü sosial islahat paketidir. Biz burada təkcə minimum əmək haqqı və minimum pensiyadan danışdıq, amma bunun sosial müavinət və təqaüd hissəsi də var, hansı ki həssas kateqoriyalara birbaşa təsir edir. Dövlət başçısı öz siyasətində, birinci vitse-prezidentimiz Mehriban xanım öz addımlarında, qərarlarında, tapışıqlarında hər zaman şəhid ailələrinin və müharibə əlillərinin sosial güzəranının yaxşılaşdırılması, onlara dəstəyin göstərilməsinin ana xətt kimi tapışıqlarında hər zaman bunu bildirir. Və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq da bizim fəaliyyətimizin əsas istiqaməti məhz şəhid ailələri və müharibə əlillərinin sosial ödənişlərinin artırılması, onların məşğulluğunun təmin edilməsi, mənzilli avtomobillərlə təmin edilməsi, müharibə əlillərinin, yaralanmış qazilərimizin protezlərlə təmin edilməsi, digər rehabilitasiya vasitələrlə təmin edilməsi əsas işlərimizdən biridir. Və Cənab Prezidentin 5 yanvar tarixli sərəncamında da sosial müavinət və təqaüdlərin artılması ilə bağlı tapşırıq qeyd edilmişdir Nazirlər Kabinetinə. Artıq bu tapşırığın böyük bir hissəsi icra edilib. Biz gözləyirik ki, yaxın vaxtlarda sosial müavinət və təqaüdlərin artılmasına bağlı çox ciddi sərəncamlar gerçəkləşəcək, imzalanacaq və yanvar ayının birindən tətbiq edilməklə məhz şəhid ailələri, müharibə əlilləri əsas kateqoriya olaraq digər kateqoriyalarında, yəni həssas qrupların müavinət və təqaüdlərlə təmin edilmiş vətəndaşlarımızın sosial ödənişlərində ciddi artımlar olacaq. Mən istəyirəm, Fazil müəllim, buna qayıdaraq, amma Qarabağ mövzusu ilə bağlı məncə çox maraqlı bir sual var. Qarabağda işləyən, tutaq ki, Bakıda yaşayan, digər rayonlarda yaşayan, amma gedib Qarabağda işləyən şəxs varsa və yaxud Qarabağın öz sakini olan
insanlar var, hansı ki məcburi köçkün, qaçqın statusundan azad olunub, gəlir öz vətənində yaşayır. Onların müavinətlərində, onların maaşlarında bu bildiyimiz qədər də artım necə aparılacaq? Yeni qərar olmalıdır, yoxsa kassa işləri necə tənzimlənir? Bir neçə gün bundan öncə məhz dövlət başçısından imzaladığı sənədlərdə də bu öz təsdiqini tapdı. Əmək məcəlləsində müəyyən dəyişikliklər edildi. Ora yeni bir anlayış daxil edildi. İşğaldan azad edilmiş ərazilərimizdə məskunlaşaraq çalışan mütəxəssislər, bəli, məskunlaşan vətəndaşlarımıza yönələn bir sosial yönümlü bir islahatlar həyata keçirildi və orada konkret qeyd edildi ki, məhz bu mütəxəssislərə, məskunlaşaraq işləyən mütəxəssislərə bir dəfəlik olaraq müavinət məbləği müəyyən edilsin, 600 manat məbləğində. Bununla yanaşı orada çalışan işçilərə yönələn müəyyən güzəşlər tətbiq edilməyə başlandı. Həm bu sığorta ödənişlərinin, sosial sığorta ödəmələrinin subsidiyalaşdırılmasından bağlıydı. Yəni, bu o deməkdir ki, bizim torpaqlarımızda, işğaldan azad edilmiş torpaqlarımızda işləyən vətəndaşlarımızın Dövlət Sosial Müdafiə Fonduna və digər vergi ödənişləri zamanı ödədikləri vəsait geri qaytarılacaq onların özlərinə. Yəni, bunu dövlət özü qarşılayacaq. Bu, artıq onların maaşında müəyyən hiss olunacaq artım deməkdir. Həmçinin əmək haqlarına artımlarla bağlı müəyyən əmsallar tətbiq ediləcək. Yəni, bu o deməkdir ki, o torpaqlarda bizim işğaldan azad edilmiş ərazilərimizdə çalışan vətəndaşlarımızın Bakıdan köçərək, orada məskunlaşan vətəndaşlarımızın sosial müdafiəsindən bağlı çox ciddi islahatlar həyata keçiriləcək. Motivasiya və stimul verici bir tədbirdir. Əlbəttə, bu həm işçilərə yönələn tədbirlərdir, həm də işə götürənlərə yönələn, sahibkarlara yönələn tədbirlərdir ki, bizim dövlətimizin məqsədi Qarabağımızı qısa bir zamanda dirçəltmək, orada bizim keçmiş məcburi köçkünlərimizin məskunlaşmasını təmin etmək, həyatı 30 il öncəyə qaytarmaqdır. Çox sağ olun. Təşəkkür edirik ətrafı məlumat üçün. Əziz dostlar, bir daha qeyd edirik, elə Fazil bəy də qeyd etdi. Bugündən etibarən artıq təqayüdçülər yanvar ayı üçün nəzərdə tutulmuş təqayüdləri gedib ala bilərlər. Və pensiyaların artması, ümumiyyətlə, sosial müavinətlərin artırılması və nə zaman ödəniləcəyi barədə qonağımızla həm söhbət olduq. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov idi. Qısa reklam fasiləsindən sonra yenidən bərabər olacaq.